Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır, studiyada Günel İbadıbadır. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitalın oftalmoloq cərrahı Leyda Kazımovadır. Keçid edək xəbərlərimizə. Əczaçılıq şirkətləri dərmanların istifadəsindən sonra və yaxud da istifadə müddəti bitmiş dərmanların utilizasiyası haqqında məlumat vermir. Ümumdünya Səhiyyə Təşkilatı yeni təlimat dərc edib və baxaq görək əczaçılar necə tənqid olunub. Ümumdünya Səhiyyə Təşkilatı antibiotiklərin istehsalı zamanı yaranan ətraf mühitin çirklənməsi ilə mübarizə üzrə ilk təlimatı dərc edib. Yeni qlobal təlimatın məqsədi antibiotik istehsalı zamanı yaranan çirklənməni azaltmaqdır. Yeni təlimat Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasının 26 sentyabr 2024-cü ildə antimikrob müqavimət üzrə yüksək səviyyəli iclasından əvvəl təqdim olunub. Bu çirklənmə nəticəsində yaranan antimikrobların yaranması və yayılması bütün dünyada antibiotiklərin və istehsal olunan digər dərmanların effektivliyini zəiflədə bilər. Təlimatda deyilir ki, əczaçılıq şirkətləri antibiotiklərin istehsalı zamanı tullantıların və ya müddəti bitən dərmanların utilizasiyasını nəzərə almır və bu barədə lazımi məlumatlar haqqında hesabat vermir. Antibiotik istehsalatının əczaçılıq tullantıları bütün dünyaya yayılır və sağlamlığımız üçün təhlükəli ola biləcək bakteriyaların yaranmasına səbəb olur. Ətraf mühitin çirklənməsinə nəzarət, həyat qurtaran dərmanların hər kəs üçün effektiv qalmasını təmin etməyə kömək edəcək deyə Ümumdünya Səhiyyə Təşkilatının antimikroblara qarşı müqavimət üzrə yüksək səviyyəli iclasın baş direktorunun köməkçisi vəzifəsini icra edən Dr. Yukiko Nakatani bildirib. Tozlu havada gözlərimizi necə qorumalıyıq? Sualın cavabını Baku City Hospitalın cərrah oftalmoloqu Leyda Kazımova cavablayır. Avqustun 29-undan bəri Bakıda Türkmənistandan daxil olan tozlu hava sağlamlıq üçün bir çox təhlükə yaradır. Rəsmilər bildirir ki, havada tozun miqdarı normadan 1,3 dəfə artıqdır. Bəs belə şəraitdə gözlərimizi necə qorumalıyıq? Baku City Hospitalın cərrah oftalmoloqu Leyda Kazımova tozlu havada gözlərimizi necə qorumalıyıq sualını cavablandırıb. İlk öncə nəmləndirici göz yaşları. Bunların hamısı tərkibində konservant olmamalıdır. Və əlbəttə ki, həkim tərəfindən təyin olub nəzarət altında istifadə olunmalıdır. Konyuktivit. Konyuktivitin növü dəqiqləşməlidir və ona uyğun müalicə tətbiq olunmalıdır. Konyuktivit müalicə olunmasa və ya doğru növü aşkarlanıb ona uyğun müalicə tətbiq olunmasa, keratit ilə buynuz qişanı iltihabi prosesi ilə fəsadlana bilər. İnsanlar allergik dövrü sentyabr, oktyabr allergik xəstəliklərin daha da aktivləşməsinin bir dövrüdür. Burada nəinki göz, burun, tənəffüs yollarının bir çox patologiyaları müşahidə olunur, seyli qişa qalınlaşır, nəfəs almaq çətinləşir, burunda tutulma, burun axmaları, gecə narahat yatmalar kimi müşahidə olan bir klinik hal baş verir. Burada nə? Burnu da tez-tez təmizləmək, nəmləndirmək, gözü nəmləndirmək, gözləri eynəklə, günəşdən və bu tozdan qorumaq və tənəffüs yollarımızı əlbəttə mövcud olan maskalardan qorumaq və tez-tez xoş otaq temperaturda maye qəbul etməkdir. Baku City Hospitalın cərrah oftalmoloqu Leyda Kazımova həmçinin bu cür tozlu hava şəraitinin gözlərimizə necə təsir etdiyini də açıqlayıb. Metropolis atmosferi üçün xarakterik olan toz, çox zəhərli maddələr və təhlükəli toplantılar çox aqressiv maddə kimi sayılır və çox komponentli gözə təsir bağışlayır mənfi olaraq. Bu sənaye, məişət müəssisələrin və nəqliyyat sənayesinin tullantıları, işlənmiş qazlardan asılmış təkərlərin mikro hissəcikləri qədər kimyəvi reagentlər, ağır metal qalıqları, köbələk sporaları, hətta burada bir çox növ virusları da aid etmək olar. Bu cür zərərli komponentlərin şəhərin atmosferində konsentrasiyası çox yüksəkdir. Normalda çox yüksəkdir və son məlumata görə 2,5% qədər artıbsa və əlbəttə ki, anormal quru hava fonunda şəhər tozunun daha da təhlükəli və travmatik olmağı mövcuddur. Çox təəssüf ki, biz bunu kliniki olaraq da müşahidə edirik.
Gözlər üçün nə kimi təhlükə yarada bilər? Quru göz sindromu şəhər mühiti üçün çox uyğun bir xəstəlikdir. Çox təəssüf, sayı da artır. Çünki quru göz sindromu bu biz quruducu, isidici, soyuducu vasitələri nə qədər istifadə edirik, bir o qədər də onun əks təsirini gözün ön hissəsində hiss edib və görürük. Buynuz qişəyə travmatik zərər verir və burada əlbəttə ki, yaş kanalının fəaliyyətini yavaşladır. Bununla da yaş filmimiz pozularaq gözün ön qatlarının nəmlənməsi pozulur. Əlbəttə ki, havada da olan, daha öncə sadaladığım bütün növ infeksiyalar, köbələk sporaları, viruslar, onsuz da zəif qorunan buynuz qişanı sərbəst şəkildə bir də mənfi təsir bağışlayır. Bu iltihabi proseslərdə əlbəttə ki, kliniki olaraq biz fotofobiya, işıqdan qorxma və quru göz sindromuna xas olan yad cismi, gözlərin qızarması, ağrı hissiyatı, hər növ konyuktivit, çox təəssüf konyuktivitin ağırlaşmaları keratit kimi, bulanlıq görmə kimi kliniki fəsadlarını müşahidə edə bilirik pasientlərdə. Bu cür hava şəraitində açıq havada olma saatlarını məhdudlaşdırmaq vacibdir, deyə mütəxəssislər bildirir. Əməliyyatlardan sonra yaralarda mövcud olan bakteriyalar dərini sağalmağa qoymur və ümumiyyətlə orqanizmə ziyan verir. Alimlər bu bakteriyaları müəyyən etməyin yeni üsulunu tapıblar. Baxaq görək, bunu necə edəcəklər? Yeni cərrahi texnologiya yaralardakı bakteriyaları aşkarlaya və infeksiyaların qarşısını vaxtında almağa kömək edə bilər. Los Angeles-dakı Cənubi Kaliforniya Universitetinin rəhbərliyi etdiyi yeni araşdırma göstərib ki, portativ fluoresan işıqlandırma ilə yaranan 10 gizli bakteriyadan 9-u aşkar edilir. Cərrahi əməliyyatı keçirən insanların 5%-ində infeksiya inkişaf edə bilər ki, bu da orqanizmin bərpa prosesini ləngidir və təhlükəli araşdırmalara səbəb olur. Bəzi bakteriyalar insan gözünə görünmür. Buna görə də həkimlər yara müalicə edərkən onları nəzərə almaya bilər. Tədqiqatın nəticələri Advance in Wound Care tibbi jurnalında dərc olunub. Fluoresan görüntüləmə xüsusilə molekul light kimi cihazlardan istifadə edərək diabetik ayaq xoraları kimi xroniki yaralarda bakterial yükü aşkar etməkdə əhəmiyyətli olacaq. Tədqiqat qismən Milli Sağlamlıq İnstitutları, Milli Diabet, Həzm və Böyrək Xəstəlikləri İnstitutu və Milli Elm Fondu tərəfindən maliyyələşdirilir. Fil xəstəliyi haqqında yəqin eşitmisiniz, ayaqlar, əllər insandan asılı olmayacaq dərəcədə şişir və böyüyür. Bu cür xəstələr əgər xüsusi xəstəlik üçün nəzərdə tutulmuş corabları geyinməsə, bu zaman hansı fəsadlar baş verəcək? Mütəxəssis Səhiyyə Televiziyasına müsahibə verib birlikdə baxaq. Limfastaz xəstəliyi zamanı kompressiya corabları geyinmək ömürlükdürmü? Sualımızı STV Xəbərin qonağı olan Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkim fizioterapevti Lenfidema mütəxəssisi Günel Nəsibova cavablayıb. Bu xəstəlik yer çəkimə qarşı olan bir xəstəlikdir və ödəm də aşağı doğru enmə meyilliyində olduğuna görə bu pasientlərdə bası geysi geymək, corab geymək mütləq şəkildədir. Varikoz üçün olan corablarla lənf ödəm corablarının təzyiqləri çox fərqlidir. Biz varikoz üçün olan corabları qəti şəkildə lənf ödəm pasientlərinə yazmırıq, çünki onların təzyiqi lənf ödəmin corabların təzyiqindən daha fərqli olduğuna görə istəmiş olduğumuz dərəcədə kompressiya təzyiq uygulaya bilmir həmin ətrafa və bu da ətrafın gün keçdikcə şişməsinə gətirib çıxarır. Limfastaz, lenfedema, həmçinin də aşağı ətraflarda olduğu zaman fil ayaqlılıq deyirik. Limfa sisteminin durğunluğu nəticəsində əmələ gələn və həmin bölgədə şişkinlik ilərləyən mərhələsində papilloma və ziyillərlə pasienti rahatsız edən bir görüntüdür, bir durum söz konusudur. Pasient lenfedem xəstəliyi olduğu zaman həmin ətrafın həddən çox şişməsi durumu yaranır ki, bu da pasientdə həm psixoloji olaraq problemlərə gətirib çıxarır, həm də toplumdan tərcih edilmə durumuna gətirir çıxarır. Limfastaz daha çox kimlərdə yaranır? İkincili və birincili səbəbləri vardır ki, doğuşdan yaranma ehtimalı olur, sonradan hər hansı bir travmatik durum əməliyyatlar keçirərsə də yaranır və s. örnək göstərə bilərik. Daha çox bizim risk qrubu olan pasientlərimiz onkoloji pasientlərdir. Biz bunlarla bu tür tip xəstələrə daha çox çalışırıq ki, özəlliklə xanımlar arasında radikal mastektomiyanın daha çox yayılması nəticəsində
nəticəsində, kimyoterapiya və radioterapiya sonucu nəticəsində əmələ gəlir. Həmçinin fizioterapevt Günel Nəsibova bu xəstəlikdən əziyyət çəkən xəstələrə həkim müayinəsindən keçmələrini məsləhət görüb. Ev şəraitində bu xəstəliyin müalicəsi ciddi fəsadlar yarada bilər, deyə fizioterapevt vurğulayıb. Asqıran zaman burnunuzu, ağzınızı tutmaq kifayət qədər ciddi problemlər yarada bilər. Hətta həyatınızı da itirə bilərsiniz. İzləyək. 34 yaşlı kişi asqırmağı dayandırmağa çalışıb və ölüm riski ilə üzləşib. Bu nadir tibbi hadisə British Medical Journal-da dərc olunub. Britaniyada 34 yaşlı kişi asqırmaq istəyən zaman əli ilə burnunu sıxıb, ağzını tutub və boyun nahiyəsində nəyinsə qopduğunu hiss edib. Nəticədə udqunma zamanı kəskin ağrı və səsinin dəyişməsi şikayəti ilə həkimə müraciət edib. Rentgen müayinəsindən sonra məlum olub ki, burun udlaq boşluğunda hava yığılıb, ağciyər və hava qırtlaq yolları zədələnib. Həkimlər belə nəticəyə gəlib ki, asqırmağın qarşısını almaq istəyən kişinin boğaz divarı yırtılıb. Növbəti 7 gün ərzində qidalana bilməsi üçün xəstəyə mədə zondu qoyulub və müalicə təyin olunub. Qeyd edək ki, asqırmaq burun və boğazı yığılmış toz və mikroblardan təmizləyir. Buna görə də mütəxəssislər asqırarkən burnunuzu və ağzınızı çox sıxmamağı, salfetlə diqqətlə örtməyi və sərbəst asqırmağın doğru olduğunu vurğulayıb. Saunaya getməyi xoşlayırsınızsa, yaxşı eləyirsiniz. Çünki müəyyən xəstəliklər var ki, sauna onun müalicəsində çox böyük dəstəkçidir. Amma və lakin elə xəstəliklər də var ki, bu xəstəliklərin daşıyıcıları qətiyyən saunadan istifadə eləməməlidir. Gəlin, baxaq görək, bu hansı xəstəliklərdir? Saunaların sağlamlıq üçün faydaları var, lakin risklərdən xəbərdar olmaq da vacibdir. Sərxoşsunuzsa və ya baş gicəllənməyə meyillisinizsə, infarkt keçirmişsinizsə, angina, aorta stenozu və ya konjestiv ürək çatışmazlığınız varsa, hamiləsinizsə, saunadan qətiyyən istifadə etməməlisiniz deyə mütəxəssislər xəbərdar edir. Bununla yanaşı sauna bir sıra xəstəliklərin müalicəsinə dəstək olur. Həm buxar, həm də quru saunalar tənəffüs xəstəlikləri, ürək damar xəstəlikləri və demensiyaya faydalı təsir göstərir. Həmçinin sıx əzəllər və oynaqları sakitləşdirməyə və dəridə qan dövranını yaxşılaşdırmağa kömək edir. Həm buxar, həm də infraqırmızı saunalar qan təzyiqinə faydalıdır. İnfraqırmızı saunalar idmandan sonra qəbul edildikdə arıqlamağa kömək edə və əzələlərin bərpasını yaxşılaşdıra bilər. Saunaya gedərkən bədən nəmliyini balansda saxlamaq üçün özünüzlə bir şüşə su götürün deyə mütəxəssislər bildirir. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tip xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytında isə maraqlı səhiyyə ilə bağlı məlumatlar oxuya bilərsiniz. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın oftalmologiya şöbəsinin sayəsində baxırsınız. Gözlərinizdə hər hansı bir ağrı, qaşınma və yaxud da xəstəlik varsa, mütləq Baku City Hospitala müraciət edin. Üstəlik bu tozlu havada gözlərinizi müayinədən mütləq keçirin. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.